HSL-ın proqramlaşdırmanın əsasları dərsi ilə davam edirik. Artıq ikinci fəsimizə keçid edirik bu dərsdə. Əvvəlki dərslərimizdə tam ədədlər və kəsr ədədlərin C++-da necə göstərildiyini, yəni orada məsələn int, short int, float və s. bu kimi dəyişənlərlə tanış olmuşduq və onların ölçülərinin fərqinə baxmışdıq. Bu dərsdə isə char tipdə, string tipdə, boolean tipdə ədədlərin C++-da necə saxlanmasını görəcəyik. Deməli, biz indi bu aşağı düşəyə bizə lazım olan hissədən başlayaq. Aha, burada deməli birinci char, yəni karakterlər, simvollar deyə bilərik bizim dildə. Bu simvollar C++-da saxlamaq üçün, yəni ümumiyyətlə dillərdə belədir, ASCII kodlardan ibarət olur. Bunlar da 1 bayt həcmində olurlar. Yəni 8 dənə bitdən ibarət olurlar. 0-dan başlayıb 255-ə qədər özünə saxlayır. Amma necə olur? Biz tək bir, məsələn, dırnaq içərisində, görüm aşağıda varsa, baxın, məsələn, burada bu konstant hissəsini hələ ki fikir verməyək. Char user input bərabər 89 yazmışıq. Daha sonra məsələn burada yazmışıq char user input 2 nöqtə dırnaq içərisində y. Yəni bu y əslində bu char dəyişənində elə y kimi saxlanmır. Y hərfi kimi saxlanmır. Onun qarşılığı olan ASCII cədvəldəki rəqəmə çevrilib saxlanılır. Rəqəmə çevrilib saxlanılır. Mən indi ASCII cədvəli də göstərəcəm. Burada məsələn bizim ASCII table-dır. Buradan məsələn biz indi orada nəyi saxlamışdıqsa ona baxaq. Biz burada y dəyişənini bilmək istəyirik ki, neçədir kodu. Buradan baxaq böyük y hərfinə. Baxın, buradadır. Bu balacalı yox. Böyük y axtarırıq biz. Böyük y buradadır. Böyük y, yəni burada müxtəlif formatda verilib. O, bizim sistemdə 89 rəqəmidir. Heksadesimal sistemdə, yəni 16-lıq sistemdə 59-dur. 8-ci sistemdə 131-dir. Bu HTML formatıdır. Yəni əslində bu y bu 89 qiymətində saxlanılır. Məsələn burada 89 yazıblar, görürsüz 89. Bu əslində y-i əvəz edir. Yəni 89 yazsam da, dırnaq içində y yazsam da, ikisi də əslində eyni mənaya gəlir. Yəni bunu ekrana çap edəndə y çap olunacaq. Burada da eyni ilə n-dir və yaxud da budur, ikisi də eyni mənadır. Məsələn burada da n-ə baxaq. N burada əslində belə verilib heksa, hə, 4y verilib burada, düzdür heksa. Bunun qabağına 0x artırıblar, çünki heksa 0x ilə işləyib, bilirik ki, 0x 4y yazılmışıq. Yəni bu həmçinin n deməkdir, həm də bu da bu deməkdir. Yəni ikisi də bir-birinə ekvivalentdir, ikisi də bir-birinə bərabərdir. Bunlar, yenə də qeyd edeyim, 8 bitdən ibarət işarəsiz, yəni unsigned olur, yəni mənfi ədəd və s. olmur. Yəni burada sırf hərf olmalı deyil, burada məsələn rəqəmlər də ola bilər, burada gördüyümüz rəqəmlər kimi də ola bilər. 0-dan, deməli, 65-ə qədər idi səhv eləmirəmsə, baxım, hə, 65-ə qədər olan hissədə ancaq simvollardan ibarət, 65-dən sonra hərflərimiz başlayır. Məsələn, tutaq ki, mən 49 yazsam, char, məsələn, burada hani o elan yerimiz, hə, char user input bərabərdir, tutaq ki, yazsam 52, onda əslində mən bunu yazmış oluram, bu 4-ü yazmış oluram, 4. Məsələn, heksa kodla yazmış olsam ki, char user input bərabərdir 0x34, onda yenə də bu 4 çap olacaq ekrana, əgər onun ekran çap eləyəsi olsam. Bunu indi formal olaraq da görsək yaxşı olar. Deməli, bu kod blok proqramıdır, IDE-dir. Bunu özünüzün yükləməyini xahiş edəcəm. Bunu zəhmətimiz altda yükləyəsin, çünki məndə Ubuntu sistemidir. Mən Windows üçün, adətən yəqin ki, siz Windows istifadə edirsiniz. Onun üçün göstərəməyəcəm. Sadə bir proqramdır, sadəcə yükləyib, Next əmrlərini basaraq qurursunuz. Proyekt və s. yaratmağı isə indi göstərəcəm burada. Bunu cancel bağlamadım. Burada məsələn gəlirəm, new. İlk dəfə aslanda, yəni sizdə belə bir şey olmaya bilər, boş ola bilər və yaxud da hansı bir reklam ola bilər. Onun üçün burada new eləyə bilsəm, hə, project deyirik, buna ad verək bir dənə. Buradan da seçməliyik, deməli, hanı o, console application seçirik, go deyirik, sonra buradan next deyirik, buradan C++ seçirik, buradan isə tutorial qoyacam adını.
next deyək, yes deyək, onda finish deyək. Aha, exist deyək, okey, yes eləsin. Məndə əvvəldən bu adda var imiş deyək. Onu səhvələnəmsə yenidən yaratmış oldu. Görək açsa. Məndə editorda biraz problem var. Dəfə də eləyim. Editorla bağlı nəsə tutorials deyəcəm. Hə, məndə ID-nin özü ilə bağlı problemdir. Aha, əslində belə açılmalıydı. Bayaq sadəcə məndə ID-nin özü ilə bağlı problem var Ubuntu sistemində. İndi bunu açıram. Bunun içərisində aslında burada main CPP var. Açıram bunu. Bunu da rəngini dəyişək. Belə olmasın. Default. Mən bunları göstərirəm ki, həmçinin siz də yəni belə problemlərlə qarşılaşsanız görəsiz. Yəni boş olanda təzə açanda belə bir şey gəlir. Hello World yazır. Bunun strukturu ilə ümumi biz tanış olacaq. Bu dəqiqə bizim əsas məsələmiz. Birinci, yadda saxlayaq ki, hər şeyi int main metodu içərisində yazacaq. Bu main metod bizim proqramı işlədən zaman başlayan metoddur. İndi mən burada, deməli, əvvəlki dərsimizdən də gördüyümüz o dəyişənlər var idi ki, məsələn, int tipi, short int tipi və s. onları da göstərəcəm. Məsələn, int tipində dəyişən yaratmaq üçün int deyirik. Daha sonra buna bir ad veririk, A olsun. Bərabər qiymət atırıq 5. Qiymət atmaq təbii ki, məcburiyyət deyil. Ola bilər ki, mən A-nı yazım, daha sonra düşüm aşağıda A bərabər 5 atım. O deməkdir ki, mən nə baxsa A-nı ekrana çap edəsəm, onun yerinə 5 qiyməti çap olunacaq. Məsələn, bunu görək, ekrana çap edəmək üçün Cout əmrindən istifadə edəcəyik. Bunlarla narahat olmayan ətrafı tanış olacaq, onsuz. Burada baxın, 5 ekrana çap olundu. İndi bizim əsas məsələ bu saat... Mən bunları göstərmək istəyirəm ki, görək də həqiqətən düzdür yoxsa yox. Deməli, karakter tipində dəyişən yaratmaq üçün char deyirik. Daha sonra ad veririk. Bu adlandırma qaydaları ilə tanış olacaq. Char test deyək adını. Bərabərdir. Məsələn, tutaq ki, gəlin buradakilərdən birini verək. 42 verək, məsələn. Burada biz gözləyirik ki, səhvələmizi ulduz simvolu olmalıdır bu. 42 verək. Daha sonra bunu ekrana çap edək. Görək, işləyəcəyimi düzgün. Nəyə görə 5 çap elədi? Biz 42 verəndə bu 42 rəqəmini haradan götürüb? Hə, desimal... Hə, başa düşdüm. Biz, deməli, bura baxmışıq. 42, 42, 42... Maraqlıdır, bu 42-ni haradan götürdü? Biz bir də başqasını yoxlayaq burdan. Tutaq ki, 35 isə 35 deyək buna. Bu nəsə beynində qalıb, deyəsən, ona görədir problem. Təzdən run edeyim. Yəni 35-i belə çap edir. 35 dırnaq üçün edəsəm, bir problem olacaq mı? Ha, bu niyə belə problem edir? Bu edən run deyək. Hə, düzəldi indi. İDM-lə bağlı deyirəm, problem var. Build və run elədim. Yəni, proyekt yoxlandı və işlədilməyə başladı. Və burada 35 demişəm, bu görünürsə əgər DS işarəsidir. Buradan gedib baxsaq, daha doğrusu buradan gedib baxsaq, burada 35 həqiqətən DS işarəsidir. Daha sonra onu heksadesimalla yazmaq istəsək, bu 23-dür. Biz də onun qabağına 0x23 artırmalıyıq. Yəni bunun qabağına 0x23 deyək. Görək yenə də eyni nəticə çıxırmı? Hə, o bizim bağlamamışam. Baxın, yenə də nida işarəsini çıxara bildik. Eyni ilə bura 0-la başlayan, yəni heksadesimal qiymət data bilərik. Onun üçün isə, indi mən tapa bilsəm, heksadesimal qiyməti, deməli, DS-in 0.43-dür. Onu da yazaq.
0.43. İndi bunu da bir dənə belə yoxlayaq. Hər üçünü də görmüş olaq. Yenə də DS ekranı çıxdı. Demək ki, mən bunu ya belə saxladım, ya yaxud da ki, mən dırnaq içərisində DS yazdım. Hamısı əslində eyni şeydir. Yəni, əslində arxa fonda o ASCII table-da da verdiyimiz kodlar, ASCII table-dakı kodlar əsasında saxlanır yadda. Yəni, əslində bu DS-in özəl ağızda saxlanmır. O sadəcə simvol olaraq bizə görsənəndir. Deməli, sonra biz davam edirik digərinə. Bu constant sadəcə dəyişə bilməyən bir dəyişən yaratmaq üçün. Məsələn, bura mən const dedəyimsə, o demək ki, mən bunun qiymətini düşüb aşağıda təzədən test bərabərdir, A deyə bilmərəm. Bu mənim üçün problem olacaq. Baxın, burada error atdı mənə. Çünki mən təzədən bunu yazmışam, təzə qiymət vermişam buna. O da olmaz, constant demişəmsə. Sadəcə onun üçündür, yəni burada çaşdırıcı bir şey yoxdur. Sonra bu stringlərdir. String, elə bilin ki, biz yuxarıda nə karakter keçdik, char keçdik. String isə onun çoxlu birləşmiş versiyasıdır. Yəni, stringlər bir növ belə başa düşə bilər ki, sözlərdir, cümlələrdir, amma içində hər şey var. Rəqəm də var, simvol da var, hər şey ola bilər. Bunları isə əsasən biz arraylərlə eləyirik, yəni massivlərlə eləyirik. Və bunu yadda saxlayaq ki, məsələn, nəsə bir string yazmışıqsa, onun sonunda mütləq baxın, belə bir simvolu var. Test slash 0 simvolu var. Bu, onun bitiş nöqtəsini bildirir, test slash 0 simvolu. Yəni, bizim sözümüz 5 sözdən ibarətdirsə, 5 hərfdən ibarətdirsə, biz 6 uzunluğu götürməliyik. Çünki axırda bir dənə buna da yer lazımdır. Deməli, indi bizdə məsələn, burada baxın, my string yazıb, 12, my string 12. Deməli, bu o deməkdir ki, bizim hərfim, bizim sözümüz 11 simvoldan ibarət olacaq. Çünki ən axırıncı test slash 0-dır. Əgər biz yəni 12 simvolluq bir söz götürmək istəyirsə, baxın, burada da bizə deyib ki, 13 olmalıdır ən azından ölçümüz və yaxud da daha çox da ola bilər. Çünki buna da bir yeri ayırmalıyıq. Bir də belə bir üsul var, məsələn, string tipində dəyişən yaradıb. Bunların hər birini görəcəyonsuz, yəni burada əsas informasiya verməkdir məqsədim. String tipində dəyişən belə elan edib, ona bir ad verib, içərisində yazımızı verə bilərik. Daha sonra, məsələn, mən indi o stringin char-la olan versiyasını char, məsələn, name deyək, uzunluğu, məsələn, adım 5 hərfdirsə 6 götürməliyəm. Bərabərdir. Kəman. Axırınızda təsirlər 0-dır. Ona görə 6 götürdüm. Neyimi ekrana yazaq. Ay, yenə beynində qalıb bu. Gördüyümüz kimi söz ekrana yazıldı. Yəni, iki dırnaq içərisində yazdı. Həm də buna fikir verin, diqqətli olun. Yəni, bayaq ki, bizim o simvolların setidir bu. Onların qatarıdır, onların ardıcılığıdır. Daha sonra boolean deyilən bir dəyişən tipimiz var. Bool şəklində yazılır. Bu, özündə yalnız iki dəyər saxlaya bilir. True və false. Və yaxud da true və false-ı 0 və 1 də əvəz edə bilər. Məsələn, əgər nəsə bir şey səhvdirsə, bu 0 mənasını gəlir. Yəni 0, false mənasını gəlir. 0-dan fərqli hər hansı bir qiymət isə true-dur. Məsələn, 37-də true-dur, 103-də true-dur, hamısı true-dur. Yəni booleana 0-dan fərqli bir qiymət atsaq, o true qiymət qaytaracaq. Yəni 1 qaytaracaq. True deyəndə 1 qaytarır. False olsa 0 qaytaracaq. Yəni, bunu da elan eləmək üçün sadəcə bu belə deyək. Test bərabərdir. Belə ata bilərik. True da deyə bilərik. False da deyə bilərik. Və yaxud da məsələn 1 desək bu true-dur. 10 desək bu true-dur. Məsələn 10 deyib indi ekrana yazaq. Bir çap olundu. Çünki C++-da bir true deməkdir, sıfır false deməkdir. Yəni, mən bunu ekrana çapın, yəni bu mənə ya true göstərəcək, ya false. True göstərmək üçün bir göstərməlidir, false göstərmək üçün isə sıfır. Mənə də bir göstərdi deyə bilirəm ki, bu true-dur. Amma mən buna sıfır yazsaydım, sıfır göstərəcəkdi ancaq mənə. Yəni, bu oyunda bəzi situasiyalar bizə lazım ola bilər. Bunun gələcək dəstəyimizdə görəcəyik ki, hansı məqamda lazım ola bilər. Bizə hazırda sadəcə tanışlıq edirik bu dəyişənlərlə. Burada da sadə bir əməliyyat verib, amma bunu indi deməli həm Dumbo, həm də C++ kimi verib. Əvvəlcə Dumbo versiyasına baxaq. Dumbo versiyada biz demişik ki, Dumbo-ya
Əvvəlcə ABC locationsları yarat sənin çəkməndə, çəkməcəndə, dolabında. Burada da eyni şeyi təsəvvür edin ki, kompüter edirik C++-la. Int ABC, bu elə bilin ki, buna alternativdir. Yəni int ABC o deməkdir ki, int tipində, int bildiyi ki, 4 bayt yer tutur. Hərəsi 4 bayt olaraq A və B və C dəyişənləri yarat. Hərəsi 4 bayt olaraq, yəni 32 bit olaraq. Daha sonra deyirik ki, cout give two numbers. Yəni output-a işarə gəlir. Cout output-dur. Yəni output give two numbers. 2 dənə rəqəm ver mənə. Bu mesajı ekrana yazıram. Daha sonra sin əmri isə bir də burada işarələrə fikir verək. Burada 2 dənə kiçikdir işarəsidir. Burada isə 2 dənə böyükdür, böyükdür işarəsidir. Yəni bu deməkdir ki, sin A, yəni A-nı da ver, sonra da B-ni də ver. Burada da input A, input B vermişik. Bu da buna alternativdir. Input sin-dir C++-da. Daha sonra o ikisini toplayıb C-yə atmışıq, C dəyişənə. Eyni şey burada da var. Daha sonra isə C-out-dan yazmışıq ki, sum is C. Yəni C-nin qiymətini çap elə. Bu da deməkdir ki, output sum is, burada da output C. Yəni cəm output C-dir. Daha sonra isə deyirəm ki, iş bitdi. İş bitdiyini isə bax bu deyir. Return 0. Return 0 elə bilin ki, işin bitməsini bildirir. Hələ ki, bunu belə başa düşək. Return 0 işin bitməsidir. Int main isə bunun başlanğız nöqtəsidir. İndi biz eyni şeyi burada edək. Əvvəlcə, kompüterə deyək ki, 3 dənə dəyişən yarad. A, B, C. Bu getdi. Dumbo ilə nəzərə salsaq, dolablarında 3 dənə yer ayırdı. A, B, C. Amma hərəsi 4 bayt olmalı. Daha sonra cout-la biz mesaj veririk. Cout-la və bunları yazmağı unutmayın. Bu yuxarıda gördüyünüz 2 sətir ki var. Bunların mənasını gələn dərsdə verəcəm, amma bunları indi yazmağı unutmayın. Cout-la deyirik ki give two numbers. Yəni 2 dənə rəqəm verməyə. Daha sonra sin ilə, yəni oxu. Belə qoyuruq işarəni. A-nı da ver, sonra da B-ni ver. Yəni C olsaydı deyəcəkdim ki, C-ni də ver. Mənə hələ ki, 1, 2-si lazımdır. Daha sonra isə mən C dəyişənlə A ilə B-ni toplayıb yazıram. Ən sonda isə deyirəm ki, sum is, sonra da yenə bu işarədən qoyuram, C yazıram. Sonra da bu işarədən qoyuram, endle yazıram. Endle ona görə yazıram ki, alt sətrə düşsün. İndi bunu işlədək. Burada bizdən əvvəlcə gözləyir. Necə ki, Dumbo'da var idi, yadınızda isə araba ilə gəlirdi, gözləyirdi ki, mən klaviaturada nəsə yazım. Hal-hazırda həmin andır. Bu məndən gözləyir ki, yaz, aparım bunu A-nan B-yə qoyum. Mən də deyirəm ki, 3-dən 4-dür. Bu da indi mən Enter-ə basan kimi götürəcək bu 3-dən 4-ü aparıb qoyacaq yerinə. Sonra keçəcək o birisi sətrə, C-bərabərdə A plus B sətrinə. Orada artıq bu görəcək ki, həmin yaddaşdan onları götürüb toplamalıyam. Götürəcək onları aparacaq keş yaddaşa. Keş yaddaşda bunlar üzərində alu vasitəsilə toplama əməliyyatı yerinə yetiriləcək. Ondan sonra yenidən obisi cout əmrindən gələndə görəcək ki, bunları ekrana yazmaq lazımdır C-nin qiymətini. Həmin C-yə atdığı qiyməti gedib təzədən götürəcək dolabdan və gətirib monitora verəcək. Baxın, enter-ə basdım. Sadəcə bu o qədər sürətli baş verir ki, biz onu artıq görmürük. Deməli, bizdə burada proqramımız düz işləmiş oldu, toplaya bildik və sadə bir proqram yaza bildik. Düzdür, əsasən başlayanda, yəni bununla başlayırlar. Cout, hello world, adətən belə başlayırlar, hello world. Adətən belə başlayırlar proqramlaşmaya, amma biz belə başlamadıq, biraz fərqli başladıq. Və bu dəstə, deməli, biz sadə bir proqram yazılışı ilə və dəyişənlərin elanı ilə tanış olduq. Düzdür, bunlarla nələ qarşılaşdırsa da çox işləyəcəyik. Sadəcə bu dərs ona görə çox bunların üzərinə dayanmıram ki, bizim hələ ki tanışdığımızda tanışlıqdır və kod bloku mütləq işləyin. Əgər başqa bir editorla işləmək istəyirsinizsə, yəni fərqi yoxdur, siz odur ki işləyə bilərsiniz. Mən kod blok istifadə edirəm. Adətən yəni onu işləməyiz və yaxud da bundan başqa dev C++ da var, onunla istifadə edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Suallarınızı rəy bölməsinə bildirin. Kanala abunə olmağı və like tuşuna basmağı unutmayın. Hələlik.